Bütün həqiqətlər, ziddiyyətlərin, paradoksların altında yatır da. Yəni, çox adam, hələ hamımız həqiqətpərəst insanlar, ömrü boyu həqiqət axtarırıq. Amma həqiqət həmişə şirin olmaya bilər. Acı həqiqət söz birləşməsi buradan yaranıb, acı həqiqət. İndi elə idealist, həqiqətpərəst insanlar var ki, acılığından, şirinliyindən asılı olmayaraq həqiqət tərəfdarıdır. Belə insanlardan biri də mən. Söhbəti ona getirmək istəyirəm ki, insana uşaqlıqdan anladırlar, başa salırlar ki, birdən belə bir vəziyyətə düşərsən, bu vəziyyətdən çıxmaq üçün filan bilgiləri öyrən, əsas birinci yazı öyrədirlər. Quranda demişkən, əlinizdən tutub sizə yazı öyrətdik. Hətta Java adasında da yaşayan aborigenlər də deyir ki, dağlardan Allahlar gəlib bizə yazı öyrətdilər. Yəni, insana ömrü boyu çətin vəziyyətə düşəndə, çətin vəziyyətdən çıxmaq üçün nələrsə öyrədirlər. Vərdişlər, peşələr, sənətlər. Və yaşada olduqca başa düşürsən ki, Rusun bir misalı var. Если хочешь что-то сделать, сделай это сам. Bir şey eləmək istəyirsənsə, mütləq onu özün elə. Həm əsəbləşməyəcəksən, yəni divara mıx vurmalısansa, çəkişi, mıxı, hər şeyi gətir qoy yanıma, özün, ay oğul, çəkişi gətir, ay bala mıx necə oldu filan özməyəcəm, əlbəttə ki, əsəbləşəcəksən. Və videonu başlayanda niyə ziddiyyətlər, paradokslar dedim? Bu qəfəsin başlanğıcı.